Qarabağ bizim üçün təkcə sadəcə ərazi bütövlüyünün təminatı deyil. Qarabağ bizim mədəniyyətimizin, özümüzün yaratdığımız, mədəniyyətimizin özümüzə qaytarılması mərhələsidir. Bax, bugün gedən müharibə və bugün Azərbaycan əskərinin zəfər çalmağı, bugün Azərbaycan əskərinin missiyası təkcə erməni işğalçılarını Azərbaycan ərazisindən çıxartmaq deyil, həm də öz mədəniyyətimizi özümüzə qaytarmalıyıq, qaytarma mərhələsidir. Unutmayaq ki, Xocalı Kəlbəcər mədəniyyəti Azərbaycan mədəniyyətinin böyük bir hissəsidir və böyük tarixi əhəmiyyət daşıyır, həm də mədəni cəhətdən əhəmiyyət daşıyır və biz bunu qaytarmalıyıq. Bu bizim yaddaşımızdır, bu bizim keçmişimizdir, bu bizim vəsiqəmizdir. Müxtəlif dövrlərdə əlbəttə başımız çox işlərə qarışıb, Azərbaycan tarixinin necə gözümüzün önündə saxtalaşdırılmasına fikir vermirdik. Yaxud da nələrinsə amallar, böyük amallar naminə bunu kiçik məsələ hesab edirdik və gəldik elə bir dövrə çatdıq ki, gördük ki, həqiqətən düşmən böyük işlər görüb, amma biz xeyli bu məsələdə geridə qalmışıq. Amma hər şey dəyişmək olar. Hər şey əlbəttə ki, güc dəyişir. İlk növbədə bunu etiraf eləməliyik ki, qalibləri heç kim mühakimə eləmir. Və biz mütləq qalib gəlməliyik və qalib gələcəyik. Azərbaycan ordusu Azərbaycan tarixini, Azərbaycan mədəniyyətini özünə qaytaracaq və bu yeni bir mərhələ olacaq. Azərbaycan tarixinin yeni tarix dönəmi olacaq. Bu həm qayıdış, həm də sabaha baxışdır. Görüşərik.